Axşamınız xeyir. Biraz TV efirdədir. Axşamınız xeyir. Ölkəmizdə dünya miqyaslı idman tədbirləri keçirilməkdə davam edir. Gimnastika üzrə dünya çempionatı, Formula 1 yarışları, futbol üzrə Avropa çempionatının oyunları. İndi isə ən baxımlı idman növlərindən biri olan aerodans üzrə Avropa və dünya çempionlarını qarşılayın. Biraz TV-nin qonaqları Akif Kərimli və Nurcan Cabbarlı. Xoş gəlmisiniz. Çox sağ olun. Sizi ilk növbədə istəyirəm ki, aerodans üzrə dünya çempionatının qalibi olmaq münasibəti ilə təbrik edeyim. Burada bir tuş uşaqlar. İstəyirəm ki, aerodans haqqında bir balaca həm mənə, həm də tamaşaçılarımıza məlumat verin. Aerodans növü haqqında məlumatdan öncə mən istəyərdim ümumi gimnastika haqqında məlumat verim kısaca. Bildiyimiz kimi gimnastikanın 9 növü var. Orada aiddir bədii gimnastika, kişi idman gimnastikası, qadın idman gimnastikası, akrobatika gimnastikası, tumbling, batut, komanda gimnastikası, gimnastika hamı üçün aerobika gimnastikası. Həmin bu aerobika gimnastikasının özünün də növləri var. Belə deyək, çox şaxəlidir. Onun da qollarından biri aerodansdır. Və bu idman növü, məhz aerodans növü Azərbaycanda 2017-ci ildə formalaşıb. Amma bütün dünyada 2009-cu ildən Beynəlxalq Gimnastika Federasiyası tərəfindən təsdiqlənib. 2017-ci ildə Azərbaycanda qurulan bu növ 2018-ci ildə artıq ikinci yarışına gedirdi. 2017-də biz çıxdıq ilk olaraq Avropa çempionatına İtaliyada. Ondan daha sonra növbəti il biz çıxdıq Dünya çempionatına. 2019-cu ildə yenidən Bakıda ev sahibliyi elədi Bakı. Biz qarşıladıq bütün qonaqları Avropadan yenə, harada ki biz Avropa çempionu olduq və 2021-ci ildə bütün pandemiya səbəblərini nəzərə almadan, belə deyək, yenə də biz... Bütün səbəbləri kənara qoyaraq, yenə də qalib olduq. Bəli, yenə də qalib olduq. Mənə çox maraqlıdır ki, aerodansla aerobikanın, gimnastikanın və yaxud onun bütün növlərinin fərqi nədir? Ən çox rəqs olunan növüdür yəqin ki. Belə də demək olar, adından da bəlli olduğu kimi aerobika rəqsi tərcümədə tərcümə olunur. Burada fərq nədədir? İlk öncə fərq ondadır ki, aerodans növündə aerobika gimnastikasında olan element belə deyə də, çətinlik elementləri yoxdur. Burada hakimlərin qiymətləri yalnız artistikaya və icraya yönəldilir. Yəni, gimnastlardan müəyyən kriteriyalar, şərtlər üzərində ifa tələb olunur ki, həmin ifanın içində sinxronluq, məsəl üçün biz idman dilində desək, piramida deyirik biz ona, harada ki, bir gimnast digərlərinin vasitəsilə çiyindən yuxarı qaldırılmalıdır. Bu, sonra bir-birimizlə əlaqəli olan elementlər, o elementlərin icrası olmalıdır və mütləq şəkildə aerobika və hər hansı bir rəqs növünün icrası olmalıdır. Bunların, belə deyək, ətrafında formalaşan bir idman növüdür. Necəsən, Nəzifə? Qurban, necə qəşən yarışır? Əvət, süper! Sağ ol, Nəzifə. Sağ ol, Nəzifə. Sən işləmirsən, sən hal-hazırda konkret aerodansla məşğulsan. Bircə o qalıb ki, nərdivandan salto vurub tullanasan, mən də aşağıda səni tutur. Qurban, niyə də yox? Biz də məşhur aerodanser ola bilərik. Mənə bax, gəl yoxluyaq. Nəyə? Mən sənin üstünə tullanım, sən məni tut. Bax, hoppadır ama! Gözlə, Nəzifə. Sən oradan tullansan mənim üstümə, biz ikimiz də bir yerdə alt mərtəbəyə düşə bilərik. Bilmirsən, aşağıda hansı studiyadır? Sağlam ol verilişi. Sağlam ol verilişi. Əla, lap yerinə düşdü. Bir gün onların mövzusu travmatologiyadır. Mən hazıram Nəzifə, tullan! Mənə çox xoş gəldi, o final çıxışınızı izlədim, çünki orada milli və müasir rəqsin aerobika və akrobatika ilə belə deyim vəhdəti, yəni həqiqətən çox xoş gəldi və sizi təbrik edirəm. Bəs bu çıxış sizdə nə ilə yadda qaldı?
Bu çıxışın Azərbaycanda keçirilmiş olması bizim üçün böyük bir qürur hissi idi və yarışın Bakıda keçirilməsi, öz evimizdə çıxış eləmək daha da insanı qürurlandırırdı. Burada Nurcan'ın sözünü bölüb bir şey əlavə eləmək istəyirəm. Bir sıxıntı yaşadığımız yer pandemiya səbəbindən tamaşaçının olmamağıydı. Bəli. Bunu siz də bilərsiniz, tamaşaçı olmamaq. Bəli. Aydın məsələdir ki. Amma əsas odur ki, uğur qazandınız. Təbii. Mən isə sizin çıxışınızda ən çox valeh olduğum sizin o sinxron rəqsiniz idi. Ümumiyyətlə, bu sinxronluğu nə cür qoruyursunuz? Hər hansı xüsusi bir məşqlər varmı bu sinxronluq üzrə? Sinxronluq ən, belə deyək, son etapdır. Ondan öncə proqram qurulur, təmizlik işləri görülür və sonda gəlirik sinxron üzərinə. Sinxron da belə deyək, hər detala barmaqlara qədər, hər detala ayrı-ayrı fikir verilir. Hamı onu sinxron eləyənə qədər o məşqdə, belə deyək, rəndələnir. Necə rəndəliyirsiniz? Bizə deyin ki, biz də Rəvanla bəzi belə sinxron məşqlər eləməliyik. Bir dəqiqə, biz eləyəcəyik o məşqlər. Yox, sinxronluq üzrə, danışıqda da sinxronluq üzrə. Çünki onların elədiyi yox. Bəli, yox, onların elədiyi yox. Bizim işimiz başqadır, Sizin ikisi bizi də, bizim federasiyaya dəvət edirəm, qonaq qismində. Gəlin, biz orada sizinlə həm sinxronluğu öyrədək, həm gimnastik elementlərini hamısını öyrədək. Sonradan da biz yalan olaq sizlə çıxın, güzəliyin dünya çəkəyə olun. Yox, mən xoşda, siz çox bağlı. Siz istəmirsiniz tamaşaçılar bilsin sizin bu sinxron sirlərinizi. Bizi çağırırsınız, orada gizlincə öyrətmək istəyirsiniz ki, tamaşaçılar eşitməsin. Gətirin ki, operatorlar hamımız bir yerdə gedək, hamı orada çəkə göstərək. Verilişə hazırlaşarkən aerobika haqda belə maraqlı bir fakt qarşıma çıxdı ki, bunların öz xüsusi musiqiləri olur. Yəni, ümumiyyətlə, xüsusi seçilir, hansı ki, bəstəkarların xüsusi albomları olur. Yaxşı, bu xüsusi seçilmiş musiqilərdə siz nəyə diqqət edirsiniz? Tutaq ki, nömrəyə çıxış eləməlisiniz, nəyə əsasən musiqini seçirsiniz? O, çünki musiqi zövqü çox önəmlidir, tamaşaçı var, xoş gəlməyə bilər, xoş gələ bilər. İstənilən musiqi ilə gimnaz öz çıxışını yerinə yetirə bilər. Sadəcə xüsusi... Mehinin mahnısı ilə çıxıb siz rahatlıqla... Bəli, bəli, rahat, rahat, sözsüz. Sadəcə xüsusi bitlər var ki, belə musiqi bitləri. Ritimlər, bəli, ritimlər var ki, o ritimlər çıxış zamanı musiqini müşahidə eləməlidir. Mənə bilirsiniz mi nə maraqlıdır? Münsiflər heyəti nəyə əsasən... səs verir, nəyə əsasən ballandırır. Çünki mən uşaq vaxtı yadımdadır ki, biz fiqurlu kanki sürmə, daha sonra gimnastika filan yarışlarını izləyərkən orada münsiflər heyəti xüsusi tablolarda qiymətlər verirdilər və hətta orada hatırlayıram o diktorun səsi də mənim qulağımdadır. 5, 5, 5, 4 bu cür səsləndirirdi. Bəs elə o vaxtdan bu yana mən fikirləşəm ki, görəsən nəyə əsasən münsiflər heyəti səs verir? Çünki baxırsan ki, hamısı gözəl oynadı, hamısı elastik hərəkətlər filan, amma başa düşə bilmirsən o 4 nəyə görə verildi, 5 nəyə görə, nəyə əsasən verildi? Bizə verdiyi ballar bizim elədiyimiz çıxış əsasında olur. Yəni, bizim dizlərimizi dartmağımız, pəncələrimizi dartmağımız. Hər dəfə əgər biz dizimizi, pəncəmizi dartmırıqsa, oradan ballar çıxılır. Hakimləri də bizim artistikaya olan qiymətimizi verdilər. O, dediyimiz artistikanın içində təkcə üzdəki təbəssüm və yaxud kədərli mimika deyil. Orada musiqi ilə rəqsin uyğunluğu, hərəkətlərdən hərəkətə keçidlər, yəni bu kimi şeylər, hamısı o artistikanın içində aiddir. Rəvan. Bəli, cənab rəjissor. Rəvan, qulaq as, oyunla bağlı ağlıma qəşən bir ideya gəlib. Maraqlıdır. Qonaqlarımız həmişə öyrəşiblər ki, onları münsiflər heyəti qiymətləndirir və xal verir. Ona görə də bugün istəyirəm ki, qonaqların nəticələrini sən qiymətləndirəsən, bu dövbələrdə qaldırasan. Necə fikirdir? Aa, Rəvan, bu nədir? Yəqin 5 göstərmək istəyirsən. Səhv tutmusam, belə. Bu başqa məsələ, yaxşı keçəkləşəm. Bildiyim qədərlə siz həm Avropa çempionusuz, həm dünya çempionusuz. Yəni, bu qızılları yığa-yığa, maşallah, hara gedirsiniz bilmirəm. Yəqin ki, növbəti hədəfiniz qalaktika çempionu olmalıdır. Nədir növbəti hədəfiniz? Nə fikirləşirsiniz? Bundan o tərəfə nə düşünürsünüz? Dünya çempionu olmuşsunuz artıq, özdə vətəndə. Bu suala mən başqa cür yanaşardım. Hər dəfə yarışdan
öncə komandaya belə deyə də, komandaya ruh verəndə mən həmişə deyirəm, biz medal üçün yarışa çıxmırıq. Biz yarışa çıxırıq, özümüzdən yaxşı çıxış eləyək. Hazırsa mən sizə oyunu təqdim edeyim. Biz bildik ki, artıq aerodansın əcdadı Mehin aerobikadır. Və bu aerobikanı nə dərəcədə bilirsiniz, onu ölçmək üçün elə biz bu oyunu keçirəcəyik sizlə. Amma ondan əvvəl onu deyim ki, sizə bax bu 5 dənə lövhəciyi təqdim edirəm. Hansı ki sizə aerobika ilə bağlı suallar verəcəm. O sualların qarşılığında da 5 cavab variantı sizə təqdim edəcəm. O cavab variantlarına əsasən həmin o məsəl üçün tutaq ki, hansı cavabı seçsəz, o rəqəmdən siz onu göstərməlisiniz. Yəni normalda həmişə sizə belə xal verirlər. Bu dəfə özümüz özümüzə xal verəcəksiniz. Görək necə olur. Hazırsınızsa mən ilk sualımı səsləndirim. Həmişə hazırım. Bu ölkənin milli komandasının futbolçuları məşqə aerobika üslubunda isinmə hərəkətləri ilə başlayırlar. 1 Hindistan, 2 Braziliya, 3 Kuba, 4 Gürcüstan, 5 Azərbaycan. Mən belə göstərərdim əslində. Hamısını. Hamısı. Niyə görə? Aerobikanın belə deyə əsas özülü qaçışdı. Futbolda da isim hərəkəti qaçışdı. Əslində cavab Braziliyadır. Nəyə görə? Çünki bu ölkənin futbolçuları aerobika ilə məşq eləyərək isimmə hərəkətləri edirlər, sonra belə deyim, futbol meydançasına çıxırlar. Amma sizin cavabınız mənim xoşuma gəldi. Bu səbəbdən də elə cavabınızı doğru qəbul edirəm. Bu məşhur müğənni vaxtı ilə idman salonunda aerobika üzrə təlimatçısı olub. Lady Gaga 1, 2 Aygün Kazımova, bizim xalq artistimiz, 3-cüsü Alla Pugaçova, 4 Dua Lipa və 5 Britney Spears. Fikrinizcə hansıdır? Mən pasam. Britney Spears və tamamilə doğrudur. Təbrik edirəm. Və 3-cü sual. Aerobika sözünün mənası nədir? 1. Bəlkə belə bilirsinizsə, variant sadalamayın. Sadalayın, sizin variantlar hələ bir qulağa sağ. Yaxşı. Bəlkə bildiyimiz orada yoxdur. Bəlkə siz variant atmıyorsunuz. 1. Oksigenlə zəngin. 2. Hava gimnastikası. 3. Təmiz hava. 4. Hava çuxuru. Və 5. Oksigen acılığı. Okey. 1. Ortaqlaşa qərarınızdır. Və doğrudur, təbrik edirəm. Yaxşı, bəs özümüz özümüzə burada necə qiymət verirsiniz? Bu oyunda. O rəqəmlərdən hansını özünüzə qiymət kimi seçərsiniz? İlim 5 yaxşı xalıydı. Əla, uşaqla bir kuş. 5 xalından sizi qalib elan edə bilərik. Çox sağ olun. Sizə uğurlar arzu edirik. Biraz sevən çempion oldunuz. Bəli, siz bugün həm verilişimizin çempion oldunuz, həm də elə bizim verilişimizə çempion olaraq qonaq gəldiniz. Sizə təşəkkür edirəm. Çox sağ olun ki, bizim adımızı hər zaman uca tutursunuz bütün səhnələrdə. Sizə uğurlar arzu edirəm. İnşallah növbəti Galaktika çempionları olaraq da bizim verilişimizdə qonaq olarsınız. İnşallah birinci kosmonavtika kurslarına yazılıb onu deyəcəm. İnşallah. Uğurlar uşaqlar. Əziz tamaşaçılarımız, biraz aradan sonra yenə sizinləyik.